deyir ki, kim gəldi, belə səs-küy sal, sənin işin yoxdur. Biz sənin arxanda durmuşuq. Çernobil əllər ittifaqının sədri Mirasən Həsənov Azərbaycanda saxtalığına görə birinci yer tutur bu. Sumqayıtda Çernobil əlləri üçün ayrılmış 1 hektar torpaq sahəsi mənimsənib. Bunu Kanal 10-ca 2-ci qrup Çernobil əlli Elxan Məmmədov və digər Sumqayıtlı Çernobil əlləri bildirib. Ukrayna torpaqlarına sağlamlıqlarını itirən həmiyyələrinin sözlərinə görə onlar ayrılmış torpaq sahəsini Əbülfəz adlı keçmiş polis işçisi mənimsəyib. Bizdə olan məlumata görə bura əsas gətirilir. Mənim çekim var, pulum var, köçürmüşəm bələdiyyə. Arendiyə götürmüşəm. Siz kimi bizə özü təqdim önündə. Ayıb yox, onu da araşdıraraq. Hə, aydın, bu aparat nəzərdə mənə də qoru eləməyəcəm. Biz hədə qorxu gəlmirik. Biz də xayiş edəm, keçir o tərəf. Heç bir hədə qorxu gəlmirik, biz kimi xayiş edəm. Xayiş edəm, mənim yerimdə keçim orda. Tezini orda. Mənim qayıb gələ edəm, sən də bağışda. Təsərrüfətdən başqıram. Prezidentin fərmanını söylə, mən torpaq əlbəkçisi deyirəm. Get dur da orada da burada sen torbağın var ya. Ora diyorsun ki ev çıkıyor. Get dokunma yap ya kazdan şey yerine diye düşüp hadi. Bizim yerimin baba burası. Aşı. Mən xəstədim, mən başımda eləmək. Mən alçıdım, ameliyat olmam üçün ürəyimə gedər. Sən mənim kimi xəstə olabilməsən. Sən sizin sifətlə torbaq alversin. Gəlin bu tərəfə xəstə. Torbaq alversin, bu tərəfə. Torbaq alversin, araştırın. Aşı, o da oradadır. Evi yoxdur, yox, evi çox. Bax, 20 ildir mən buradayım. Torbaq Əliyev Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən. Onun da ki, keçmiş polis işçisi var, Əbülfəz. Neçə ildir Əliyev? 1997-ci ildə Əliyevdir. Onun da Əbülfəz də Mirasən Həsənovun, Bəylər Hacıyevin razılığı ilə oranı zəbt eləyib, həmin torpaq sahəsini. Özünüz də gördünüz ki, o kişi orada özünü niyə elə izvalıydı? O hamısı Mirasənlə bəylərin siyasətidir. Ona görə ki, onlar deyir ki, kim gəldi, belə səs-küy sal, sənin işin yoxdur. Biz sənin arxanda durmuşuq. Çernobil əllər ittifaqının sədri Mirasən Həsənov Azərbaycanda saxtalığına görə birinci yer tutur bu. Mən belə bütün məsuliyyətlə boynumda deyirəm, ha. Ona görə Sumqayıtda heylə bir ailə yoxdur ki, Çernobil xəttikdən oradan bəhrələnməyə. Bir Çernobil sahib, bu gözünüzdə görürsən, bu insanların da hamısı qalıb qıraqda. 31 ildir ev ala bilməmişik, bir şey eləyə bilməmişik. Heç bir şeydən biz oradan bəhrələnməmişik. Amma dövlətdən ömür boyu biz atalı qayğısı görmüşük, dövlətdən biz ömür boyu qayğı görmüşük. Müharibə şəraitində olan bir dövləti, prezidentimiz qalıb daşdan divar arasında. Bilmir ki, Mirasənə, bəylərə qarşı mübarizə apara, yoxsa Ermənistana qarşı mübarizə apara. Bax, biz çıxılmaz biz vəziyyətdəyik. Sizdən də xahiş edirik ki, bizim bu problemimizi işıqlandırasınız. Biz yazırıqsa da, prezidentə yazılıb bu bizim problemlərimiz haqqında yazırıqsa da onu bəzi dövlət məmurları ona çatdırmır. Ona görə də sizdən xahiş edirik ki, həmin sizin kanalın vasitəsilə bu şeyləri prezidentə çatdırasınız. Bəlkə bizə bir köməkliyə olar. Üzr istəyirəm, siz bu torpağı götürüb nə etmək istəyirsiniz? Burada nə işlər görmək istəyirsiniz? Biz belə məsələn kənd təsərrüfatının deyə bizə icra hakimiyyətindən verilən məlumata görə deyir ki, kənd təsərrüfatına görə məsuliyyətləşdirməsi üçün verilibdir. Amma Əbülfəz də orada malqara saxlayır. Belə 13 Çernobil əllərini verərlər, kənd təsərrüfatından da məşğul olurlar da. Hələ Mirasən bir dənə müsahibəsində bildiribdir ki, o torpaq sahəsi Saray qəsəbəsindədir, amma torpaq bu günləri Sumqayıtdadır. Məlum olmuşdur ki, Sumqayıt şəhər icra hakimiyyəti başçısının 7 aprel 1997-ci il tarixli 197 saylı sərəncamı ilə Çernobil əlləri cəmiyyətinə kənd təsərrüfatı məhsulları yetişdirmək məqsədi ilə Azərbaycan dəmir yolu yük Həyatı rayonu ərazisində 1 hektar torpaq sahəsi ayrılmışdır. Ayrılmış sahə cəmiyyət tərəfindən qorunub saxlanmış və heç bir digər şəxslərə istifadə üçün verilməmişdir. Cəmiyyət tərəfindən yaxın gələcəkdə həmin torpaq sahəsindən səmərəli istifadə imkanları araşdırılır. Bildirilir ki, ayrılmış torpaq sahəsi fərdi ev tikintisi üçün deyil, təyinatı üzrə kənd təsərrüfatı məhsulları yetişdirmək üçün ayrılmışdır. Bu yalandır, cəfəngiyyatdır, əlbəttə cəmiyyət tərəfindən yaxın gələcəkdə nəsə burada bizə Çernobil üçün nəsə tikib yaratmaq, ya nəsə əkmək, biçmək bu yalan söhbətdir. Bu yalan ifadələrdir verilir. Yalan ifadəndə cəmiyyət verir. Bu yalan ifadəndə cəmiyyət verir ki, güya ki bu torpağı saxlamışıq. 20 ildir bu torpaqdan 3 nəfər istifadə edir.
Mirəhsən Həsənov, Bəylər Hacıyev, bir də Əbülfəz adlı şəxs. Mirəhsən Həsənov Bakı Azərbaycan Çernobil İttifaqının sədridir. Bəylər Hacıyev Sumqayıt şəhər Çernobil Əlillər Cəmiyyətinin sədridir. Üçüncü şəxs Əbülfəzdir. Keçmiş polisçidir, ona bunları arendə veriblər bura. Polisçidir. Ona veriblər bura. Dediyinə görə də işitdiniz ki, oraya icarə haqqı verir, o çək verir, yəni bilim belə danışdı da özünüz gördünüz. Danışdı bizə güc səsi belədir. Biz Sumqayıt İcra Şirmətində olmamışıq, amma Elləf Zakir müəllim də bələdiyyədə işləyəndə də bizi dəfələrdən qəbul edib, orada da yardım olunub da, məsələn, müəyyən yardımlar da elifdir. Gənə də o yardımları Mirəhsənlə Bəylər mənimsəyi var. Biz, məsələn, mən şəxsən bilirəm ki, Sumqayıt Şəhər İcra Şirmətinin bakısının bu haqsızlıqdan xəbəri yoxdur. Ona görə ki, onlar bir sələşi, məsələn, belədir, ayrılmış torbaq sahəsindən, keçmiş polis işçisindən Mirəhsən öz atam müştəriləri kimi istifadə edir. Mən elə bilirəm ki, İcra Hakimiyyətinin başçısı ona qarşı bir mübarizə aparır ki, onların əlindən onu alıb verək Çernobılçılara ki, şeydir. Bəlkə sizin vasitənizdən ona biz çatdıraq ki, bizə bir köməkli olur. 20 ildir torpaqdan özləri, öz dədə yurtları kimi istifadə edirlər. Bir dənə Çernobılçıya oradan çöp də verməyiblər. Belə haqsızlıq olmaz axı. Siz eşitdiniz ki, oradan o icarə haqqı alır. Eşitdiniz də siz. O aqsaqqal da bizə gördüyün ağaçdan bizi vurmaq istəyir. Çernobıl iştirakçılarının sözlərinə görə, Əbülfəz adlı keçmiş polis işçisi qeyd olunan ərazidə az yaşlı uşaqları işlədərək onların təhsil hüquqlarını da pozur. Orada yəni ki, onlardan o istifadə edir orada o. Onun danışığını gördünüzsə, siz aqsaqqal adam. Mən bilmirəm, yox, onu deyə bilmirəm ki. Amma gözündən görünür ki, bu uşaqlar bu da ona mal otarır, qoyun otarır. Yəni, bunlardan istifadə edirlər, əməyindən istifadə edirlər. O yaşlı, o bilirsiniz də, o yaşlı adamdır. O yaşlı adamdır. Başda bu həmən bu şey nə deyir Əbülfəz gəldi bəylərinə deyib onu satmağa həmən o yeri bəylər də o vaxt deyib ki mənim beynəlxalq bankda şotum var apar pulu köçür ora sonra deyil olur ki Mirəhsən bundan xəbər tutan kimi tutur sənəti bəylərin əlindən alıbdır hal-hazırda da həmən bu yerin sənəti Mirəhsəndədir Mirəhsəndəki Çernobıl Əlillər Cəmiyyətinin elifdir sırf saxtakarlıq bundan mənimlə bilən prezidentin xəbəri yoxdur ona görə də dövlətin şey yoxdur mən 100% belə bilinəm ki, bunların hamısının başında duran Mirəhsəndir. Mirəhsəndir, hansısa yaxın məmur himayədarlıq edir. Bir dəqiqə gəl.